Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Elhamdülillahi vahde ve salatu vesselamu ala men la nebiyye ba'de amma ba'd. Esselamu aleykum ve rahmetullah. Bu cahil mücessime İmam Bakillani rahimehullah'ın tevili inkar ettiğine dair bir tane video çekmişti. Daha sonra İmam Bakillani rahimehullah'ın tevili kabul ettiğine dair onun öz kitaplarından, ister insaf kitabı olsun, ister diğer kitaplarından nakiller ettik. Daha sonra bu cahil çıktı, dedi ki İmam Bakillani rahimehullah bəli tevil edib. Tevilçidir, ziddiyyətdədir. İlk başta ne deyirdi? Tevili inkar edib. Böyük alimdir, rahmetullahi aleyh deyirdi. Daha sonra ne dedi? Bizim çektiğimiz videodan sonra. Ne dedi? Tevilçidir, ziddiyyətdədir dedi. O imam sözü, rahmetullahi aleyh sözünü gizlətdi. Bəs, indi burada bir sual ortaya çıxır. Önceki videonun başlığı, adı nə idi? Növbəti əşari alimi təvili inkar edir. O görüşlə, o niyyətlə insanlara onu çatdırmaq üçün bu videonu çəkmişdi. Daha sonra ispat etdi ki, o təvili inkar etmir. Bəs bu cahil mücəssimə o videosunu sildi mi? Silmədi. Demək ki, bunlar səmimiyyətsizdirlər. Öz dediyi sözün sonra yanlış olduğunu qəbul edir, öz də qəbul edir. Deyir, bəli, təvilçidir, ziddiyyətdədir deyir. Öz də qəbul edir yanlış etdiyini, amma o videosunu silmir. Belə deyək də, İspat edir ki, Bakillani təvil edir, təvil edəndir və təvildə də qalıb. Mən başa düşdüm bunu. Necə deyirlər, səlləm nəcədələn. Münaqişəyə xatir saxladıq, bunu saxladıq. Əbu Bakır Bakillani təvil edir. Lakin mən gətirdiyim kitabda, özü də bunu bilir, özü də oxuyurdu kitabdan, o var idi. Lakin var olan yerləri, gah nüsxə, bəzi nüsxədə var, bəzi nüsxədə yoxdur. Gah da ki, saxlayır, saxlayanda da təfvid mənasında gətirir. Mən bilirəm, Əbu Bakır Bakillani insafda nə deyir, obisində nə deyir, təmhidin əvvəlində nə deyir, təmhidin axırında nə deyir. Bu, onun səmiyyətsiz olduğunu göstərir. Ən sonda yenə də videolar çəkir, hər bir videosunu dediyim kimi dinləmirəm. Osman bin Said Ad-Dariminin onun haqqında o da mücəssimədirmi deyə. Onun mücəssimə olub olması başqa bir məsələ, onun haqqında videolar çəkəcəyik. Ondan bir şeylər nəql edir. Allah Azzə və Cəllənin ərşə istiva etməsi məsələsi. Biz indiyə qədər demişik, yenə də deyirik. Alimlərdən bu sözləri nəql etmək bizim əleyhimizə deyil. Nəqilləri biz də qəbul edirik. Problem bugünkü müasir sələflərin fəhimlərindədir. O dönəmin mötəzilələri çıxıb bugün, məsəl üçün, YouTube-da dərs çəkmiş olsaydılar, onlar haqlı idilər deməli olmuş olaraq bunların məntiqi ilə baxsaq. Niyə? Çünki mötəzilələr də əsasən ayətləri nəql edirdilər. Sadəcə ayətləri nəql etmək problem deyildi, amma mötəzilənin ayətləri fəhm etmədə problemi var idi. Bugünkü sələfilərin də bizim alimlərimizdən sözlər nəql etdikləri zaman onları fəhm etmədə problemləri var. Osman bin Said Ad-Darimidən söz nəql edir. Onun Cəhmiyyələrə rəddiyyə kitabı var, Bişril Mərisiyə rəddiyyə kitabı var. Onun haqqında inşallah dərslər çəkəcəyik, sələflərin əqidələrini oradan ispat etməyə çalışacaq. Bu videosunda deyir ki, Osman bin Said Ad-Darimi əhədu əimməti dünya deyir, dünya alimlərindən birisidir. Allah Azza ve Celle'nin ərşə istivasını ispat etmişdir, qəbul etmişdir. Zaten biz de bunu qəbul edirik, sələflər bunu başa düşə bilmir hələ. Ərşə istivasını qəbul etmişdir, səmavatın üzərindədir, ərşin üzərindədir, fövqdədir deyir. Daha sonra isə bir ayət haqqında danışır. Osman bin Said Ad-Darimi bu cahil onu nəql edir. Allah Azza ve Celle'nin 3 nəfər gizli danışdığı zaman onların 4-cüsü Allahdır. Bu ayəsi ilə bağlı deyir ki, o ayədən qəsd edilən Allahın elmidir. İlmuhu və bəsaruhu və Allahın görməsidir. O ayəni biz zahirən baxdığımız zaman nə anlaşılır? 3 nəfər gizli danışdığı zaman 4-cüsü onlarla bərabər olan kim olur? Allah Azza və Cəllə olur. Yenə ərşdə dedikləri kimi zati ilə deməlidirlər. Zahirən baxdığımız zaman, zahiri qaydasını götürdüyümüz zaman. Amma təvil edir. İlmuhu burdan qəsd edir. Allah Azza və Cəllənin elmi onlarla bərabərdir. Allah Azza və Cəllənin görməsi onlarla bərabərdir. Bu bir təvildir. Yanlarındakı tələbələrdən birisi çıxıb ona demir ki, bəs bu da təvil məfhumuna girməzmi? Əşərlər eyni şeyi Allah Azza və Cəllənin gəlməsi xüsusunda dedikləri zaman nə deyirlər? Siz təvilçisiniz deyirlər. Halbuki biz bunu Quran-ı Kərimin başqa ayəsi ilə dəstəkləyirik. Biz eynisini dediyimiz zaman bizə təvilçi deyirlər. Özləri videoda təvil etdikləri halda
Nə özləri təvili qəbul edirlər, nə də ki, tələbələrindən birisi çıxıb etiraz etmir. Üç nəfərin arasında gedən elə bir xəlvət, söhbət yoxdur ki, onların dördüncüsü kim olmasın? Allah. Bu ayəni gətirir. Qulnə. Biz deyirik ki, ilmuhu və basaruhu məhum. Üç nəfər söhbət edir. Dördüncüsü Allahdır. Ayədir. Nə qəst edilir? Özü yoxsa ilmi? Yəni Allah oradadır, dördüncüsü Allahdır. Nə mənada? Eşidir də yəni. Əhsən. İlmuhu və basaruhu məhum. Onlarladır. Yəni bu nəyi göstərir? Bunlar əslində tələbələrinə həqiqi bir ilmi vermir. Bunlar tələbələrinin sadəcə gözlərini bağlayır. Yəni tələbələri, ümumiyyətlə bəlkə də çoxları nə dediyini başa düşmür. O qədər bir-birinə zidd söhbəti var ki, buna görə də deyirik ki, hər zaman bunları biz münazirəyə dəvət edirik. Bəlkə bu sələfilər bu videoları çəkmədən öncə münazirəyə gəlmiş olsaydılar, baxın, bu sələfilər bu videoları çəkmədən öncə münazirəyə gəlmiş olsaydılar, bəlkə də çıxış yolları tapa bilərdilər, bəlkə də. Amma hal-hazırda münazirəyə gəlsələr tapa bilməzlər. Niyə? Çünki öz videoları bir-birinə ziddir. Öz videoları bir-birinə ziddir. Bu videodan al vur bu videoya özü çıxa bilməyəcək işin içindən. Bu videodan al vur bu videoya özü çıxa bilməyəcək işin içindən. Yəni başqa yerdə təvildir dediyi şeyi bu videoda qəbul edir. Başqa videoda qəbul etdiyi şeyi digərində inkar edir. Amma bunu isə tələbələri fərq edə bilmir və ya dinləyiciləri fərq edə bilmir. Allah Azzə və Cəllə bizə doğrunu doğru olaraq göstərsin, batili batil olaraq göstərsin və bizi batildən uzaq tutsun. Elhamdülillahi Rabbil Aləmin.